Bu nə deməkdir? Siz kimsə təhqir edirsiniz. Hardasa işləyirsiniz, nəyinsiz deyə kimsə təhqir eləmirisə, ki. 4 ay övladına nəzarət eləməyən bir valideyn necə olur ki, kimsə zəng edir və hətta bu formada danışıqla mənə qarşı gəlir. Bu nə deməkdir? Hardasa işləyirəm, nə bilim kiməm, nəyəm, gözüm aydır. Hardasa işləyirsiniz, əla, gözəl, lap gözəl. Övladınız da oxuyardı, sizin kimi gedib hardasə işləyərdi, gəlib kollecdə tələbə olmaz idi. Hələ 3 dənə, 4 dənə verilən sualın qarşısında da aciz qalmaz idi. 4 aydır hər dərs, dərsinin yarım saatını oxuyun ay uşaqlar, oxuyun. Semestrinin axırında lazım olası. Üstünə ananızı, atanızınızı tökmürsüz. 100 dəfə demişəm. Hər dərsin başlanğıcında da demişəm. Nə soruşmuşam. Xocalı fəciəti 20 yanvar, 31 mart. Onları soruşmuşam bütün tələbələrdən. Bunu bilməyən tələbə onsuz da tələbə adına layiq deyil. Kimə istəyirsənsə gedib şikayət edə bilərsiz. İstənilən tələbə gedib məndən də şühadət eləyə bilər, başqa bir müəllimdən də. Haqqınızdır, hüququnuzdur. Mən də yazmışam, qabağımda qoymuşam siyahınızı. Kim hansı formada dərsdə iştirak edib, iştirak etməyib və nə edib. Bu nə deməkdir? Bəli. 31 mart 20 yan var Xocalı onları bilməyən istənilən insan Azərbaycan vətəndaşı ola bilməz bu adda layiq deyil və o da icə almalıdır. Niyə görə cüzəşd olunmalıdır? Hansı dövlət qanununda verilir? Başı kəsilməlidir elə şeyləri bilməyən insan. Bu nə deməkdir? Hardasa işləyirəmsə mən kiməsə hansısa sözü deyə bilərəm. Hardasa işləyirsiniz və yaxşı 4 ay övladımıza nəzarət etməli idik.